aid olduğu üzrə həm əvvəl işlənə bilər, həm sonra. Fikir yanlışdır. Mütləq nə olmalıdır? Əlavə aid olduğu sözdən sonra işlənməlidir. Əvvəl işlənə bilməz. Cümlədə 5 cümlə üzü əlavə olaraq xitab bunların əlavəsi ola bilər. Yəni mübtədanın, xəbərin, tamamlığın, təyinin, xitabın, xitab dedim, demədim, hə. Bunların hamısının əlavəsi ola bilər. Sadəcə olaraq bizə lazım olan əsas məsələ nədir? Biz ən çox nəyin əlavəsidir və nə ilə ifadə olunub? Bunlara diqqət yetirməliyik. Məsələn, adi bir, hər hansı bir sıradan bir cümlə deyək. Onlar dağın ətəyində meşədə gizləndilər. Burada əlavə hansıdır? Onlar dağın ətəyində meşədə gizləndilər. Deməli, əlavə olan söz və yaxud da ifadə təkcə sözlə ifadə olunmur da əlavələr. Söz birləşməsi də ola bilər və s. Demək, burada dağın ətəyində meşədə gizləndilər. Əlavə olan söz meşədədir. Nəyin əlavəsidir? Dağın ətəyinin. Hə, yox, indi biz cümlə üçün baxmalıyıq. Bax, cümlə üçün nəyin əlavəsi işlənir? Təhlil edirik də, cümləni necə təhlil edirik, siz eyni. Deməli, nə etdilər? Gizləndilər. Kim? Onlar. Harada? Dağın ətəyində. Düzdür mü? Deməli, dağın ətəyində zərflikdir və onun əlavəsi də zərflik olacaq. Amma siz çox vaxt çalışın, birinci bura baxmayın. Bura baxanda bəzən səhvlər eləyə bilirik. Məsələn, adi bir nümunə deyim ona uyğun. Deyir ki, onların evi burada, deməli, kəndin kənarında idi. Bir dənə bura baxın, elə bilin, bu əlavənin aid olduğu söz hansıdır burada? Əlavə buradan bu hissədə sonrakidir. Əlavənin aid olduğu burada sözdür. Burada söz hansı cümlə üzvüdür belə baxanda? Yəni təhlil eləməsək. Eləməsək zərflikdir. Yəni zərfliyə oxşuyur. Amma biz, mən niyə deyirəm, bayaq ona görə dedim ki, əlavənin aid olduğu sözü yox, özünü tapın. Özü nədirsə, özü nə kimi işlənib cümlədə, deməli, o onun əlavəsidir. Yəni siz əlavənin özünü tapın, özün nə kimi işlənibsə cümlədə, deməli, həmin şeyin əlavəsidir. Olduğu nədirsə, onun əlavəsidir. Məsələn, baxaq, gizləndilər, harada meşədə, düzdür. Meşədə hansı cümlə üzv olur? Zərflik. Deməli, zərfliyin əlavəsi var. Və yaxud da bura baxaq, bunu da eyni cür eləyəcəyik. Onların evi burada, kəndin kənarında idi. Kəndin kənarında idi, hansı cümlə üzvdür? Xəbər. Xəbər isə, deməli, xəbər əlavə kimi işlənən söz budur da, xəbər. Xəbər zərfliyin əlavəsi ola bilər? Yox. Eyni olmalıdır. Deməli, bu əslində xəbərin əlavəsidir. Yəni, yenə deyirəm, bax, xəbərin əlavəsidir, zərfliyin əlavəsi deyil. O, bayaq bizi çaşdırırdı burada sözü ki, bu zərflikdir. Və həmişə əlavəni tapanda özünə baxın. Özü nədirsə, onu götürəsiz. Bu da əslində nəyə görə belə olur? Burada, məsələn, bax, bu cümlədə fikir verin, idi ixtisar olunur. Əgər idi yerində olsaydı, onların evi burada idi. Sonra desəydi əlavəni, o zaman görərdiniz ki, bu da xəbərdir əslində. Amma sadəcə idi ixtisar olunub, gəlib əlavədə işlənib və bizi çaşdırır, elə bilir ki, bu zərflik. İndi burada nə oldu xəbər? Xəbərdir, bəli, konkret olaraq xəbərin əlavəsi var. Burada kəndin kənarındaydı, bu şəkildə işlənir. Və burada nəyin əlavəsində toxunduq biz? Zərfliyin əlavəsi, xəbərin əlavəsi, məsələn, başqa bir mübtədanın əlavəsi deyək. Onlar Onlar, sinifdəkilər sakit idilər. Yenə nəyə baxırsınız? Tapmaq üçün ki, nəyin əlavəsi işlənir? Sakit idilər kim? Sinifdəkilər. Bura baxın, ora baxın. Ora baxanda bəzən səhvlər eləyəsiniz. Bunun özü nədirsə onu götürün. Özü nədir? Mübtəda düzdür. Sən mübtəda kimi götürdüyün bunu. Deməli, bu mübtədanın əlavəsiymiş. Bax, məsələn, başqa bir nümunə deyək də. Tutaq ki, deyirəm ki, məsələn,
Onlar oraya kəndə çatanda axşam idi. Əlavə hansıdır? Kəndə sözü, düzdür, kəndə sözü. Təhlil eləyin, kəndə sözünü nə kimi götürəsiniz cümlədə? Görün, cümlədə zərfli olacaq mı? Bax, iki verin. Axşam idi. Nə var, nə zaman? Cümlə təhliyəsi, onları qoyatdıraq. Onlar yox idi, biz oraya sözünü qoyatdıraq. Bu tərəfdən baxın. Kəndə çatanda. Nə vaxt, nə zaman? Kəndə çatanda, düzdür. Kəndə çatanda tutaq ki, zərflikdir. İndi, kəndə sözü sırf zərflikdir mi? Yəni, mən deyə bilərəm, kəndə sözü zərflikdir. Zərflik kimi o söz birləşməsindən bir yerdə zərflikdir. Amma kəndə sözü nədir cümlədə, nə kimi işlənir? Feili bağlamanın aslı tərəfi kimi. Yəni, feili bağlama tərkibinin aslı tərəfi kimi. İndi bizdən soruşsa ki, burada cümlədə nəyin əlavəsi var? Feili bağlamanın asıl tərəfini. Bax, burada cümlə üzvünün əlavəsi yoxdur. Cümlə üzvündən başqa söz birləşmələrinin də asıl tərəfinin əlavəsi olur. Üçüncü növdənin söz birləşməsi, ikinci növdənin söz birləşməsi, feil sifət tərkibi, məsdər tərkibi, feil bağlama tərkibi. Yəni, bax, bunların da asıl tərəfinin əlavəsi olur. Tək cümlə üzvünün əlavəsi olmur. Mən bayaq da demişdim, yenə deyirəm. Burada artıq cümlə üzvünün əlavəsi deyil, feili birləşmənin asıl tərəfinin əlavəsi var. Məsələn, başqa bir formada da bunu yoxlaya bilərik. Tutaq ki, bax, məsələn, əlavəni çıxardırıq, əlavə bizə lazım deyil. Tutaq ki, bu formada işləyin görə, indi əlavəsi yoxdur cümlənin. Onlar oraya çatanda axşam idi. Nə vaxt, nə zaman? Onlar oraya çatanda, düzdür. Onlar oraya çatanda, düzdür mü? Zərflik. Amma biz zərfliyi nəyə görə götürmüşük? Feili bağlamaya görə. Feili bağlama burada əsas tərəfdir, aslı tərəfində sözlər işlənir. Məsələn, bu bayaq əlavəsi olan söz. Cümlədə nə kimi işlənir? Zərflik deyə bilərsiniz ona ayrıca. Yox. O, feili bağlamanın asıl tərəfidir. Zərflik burada buna görə zərflikdir. Bu, feili bağlamanın asıl tərəfidir. Ona görə də burada artıq da biz deyə bilmərik ki, cümlə üzvünün əlavəsidir. Feili bağlamanın asıl tərəfinin əlavəsidir. Və yaxud da, məsələn, başqa bir şeyə baxaq. Məsələn, nə deyək? Məsələn, belə bir cümlə. Onu, elçini gözləyən dostum idi. Görün, nəyin əlavəsi var? Burada özünüz bayaqki qaydada baxın görək. Feili sifətin asıl tərəfinin əlavəsi var. Çünki, baxın, dostum idi ki, mən sizə deyənə deyirəm, əlavənin özü burada hansıdır, əlavəni tam olaraq tapa bilirik biz. Onu, yəni izah edən söz hansıdır? Elçini sözü, düzdür. Elçini gözləyən yox. Onu, elçini. Yəni, onu sözünü izah edən, elçini sözüdür. Elçini sözü görün, cümlədə tamamlıqdır, yoxsa necə işlənir, nə kim işlənir? Dostum idi kim? Elçini gözləyən, mübtədadır, düzdür. Amma mübtədanın əlavəsidir. Biz mübtədanı feil sifətə görə götürmüşük. Feil sifət var burada. O mübtədə rolundadır. Amma feil sifətin asıllığında olan söz mübtədadır deyə bilmərik. Düzdür. Bizə də konkret soruşanda ki, əlavə nəyin əlavəsidir? Görürsünüz, feil sifətin asıllığında olan sözün. Artıq bu cümlə üzvünün əlavəsi deyil, tərkibin asıl tərəfinin əlavəsidir. Və yaxud da ola bilər, məsələn, nə deyə bilərsiniz? Deyək ki, belə bir cümlə. Kərimin Beydu tələbəsinin yaxşı arzuları var. Beydu nə deyim məsələn? Budu. Budu deyil, Beydu. Oxuma deyil, oxuma. Deməli, nəyin əlavəsi var sizcə? Burada əlavənin özünü tapın. Əlavə hansıdır? Yəni, Kərimin sözünü izah edən hissəni taparıq.
Deməli Kərimin Bedu tələbəsinin bu hissə, düzdürmü? Yaxşı arzuları var. Yəni bunu çıxarda bilərik də. Kərimin yaxşı arzuları var. Cümlə belədir. Sadəcə onu izah edəyim iki sözdən ibarət əlavə işləri. Həmin əlavə cümlədə nə kimi işlənir? Təhlil edin. Yəni əlavənin özünə baxın. O özün nə kimi işlənib görün. Var nə? Kərimin qoyun qırağa. Kərim bizə lazım deyil. Mən sizə bayaqdan dedim əlavənin özünə baxın. Onun qoyun qırağa elə bilən yoxdur. Elə buradan başlayayım oxumağa. Bedu tələbəsinin yaxşı arzuları var. Üçüncü növ təyin söz birləşməsidir mi? Əslində müftədadır, amma əlavə olan hissə bax, işarələmişəm mümurundan. Əlavə olan hissə bu hissədir. Düzdür, Kərimin sözünü izah edəm buradır. Bura nə kim işlənib? Özü müftəda mı, yoxsa üçüncü növün asılı tərəf kimi? Üçüncü növün asılı tərəf kimi? Deməli, burada nəyin əlavəsi var? Üçüncü növün asılı tərəfinin əlavəsi var. Yadda qalar. Əgər desə ki, əlavə hansı cümlə üzvü ifadə olunur? Burada cümlə üzvü deyil. Burada cümlə əlavə cümlə üzvü deyil. Əlavə o vaxt cümlə üzvü olur ki, müstəqil şəkildə özü cümlə üzvü olsun. Bayaq birinci dediyim nümunələrdə. Xeyr, mübtədə deyənməz. Çünki əlavənin özü tam mübtədə deyil. Tam mübtədə deyil, mübtədənin bir parçasıdır. Məsələn, əlavə bu yumur elədiyim hissədir. Kərimin sözünü izah edən hissə hansıdır? Bedu tələbəsinin. Düz oradır. Əslində bunu çıxardaq, bu əlavə dediyim hissəni. Nə qalacaq? Kərimin yaxşı arzuları var, düzdür. Kərimin yaxşı arzuları var cümləsində. Kərim nə kimi işləmir? Üçüncü növün asılı tərəf kimi. Həmin sözün əlavəsi var, deməli üçüncü növün asılı tərəfinin əlavəsidir. Deməli deyirəm ki, onu belə bir cümləyə baxaq. Onu qardaşımı gözləyəndə yay günü idi. Əlavə olan hissəsi budur. Əlavə söz budur. Yəni ki, onun sözünü izah edən söz qardaşımıdır, düzdür. Baxın, görün özü bir də belə bir şeyə baxaq. Məsələn, eyni tipli cümlə onu İndi bir dənə baxın. Eyni tipli əlavədir. Amma görün, eyni əlavədir mi bunlar? Qarşıladım, baxın. Kimi? Mən əlavəyə baxıram. Kimi? Qardaşımı. Müstəqil şəkildə suala cavab verir. Nəyin sualını vermişəm? Tamamlığın. Deməli, tamamlığın əlavəsidir. Özü ayrıca tamamlıqdır cümlədə. Heç bir şeyə tabi deyil, heç bir şeydən asılı deyil, müstəqil şəkildə tamamlıqdır. Deməli, burada tamamlığın əlavəsidir. Amma eyni tipli söz, eyni təsirli kəldə olan söz burada baxın. Qardaşımı gözləyən, onu qardaşımı gözləyəndə yay günü idi. Yay günü idi xəbər. Nə vaxt? Qardaşımı gözləyəndə, düzdür. Bunlar ikisi bir yerdə oldu. Zəhflik, amma zəhfliyin əlavəsi demirik. Çünki bu söz özü zəhflik deyil. Bizdən əlavəni soruşanda sırf bu sözü soruşur. Sözdəki nə kimi işlənim? Feili bağlama tərkibinin aslı tərəfi kimi. Deməli, nə deyirik? Cavabda axtarıq. Feili bağlamanın aslı tərəfinin əlavəsi var. Cümlə üzvünün əlavəsi deyil. Bir şey anladıq mı? Dəqiq, qərəzsiz. Hə, iyi gəlin. İndi görürüm də cümlədə işləyəndə bilinəcək də ki, nətər anladınız bu hissəni. Bura, ümumiyyətlə, əlavənin ən çətin hissəsidir. O söz birləşməsinin asıl tərəfinin əlavəsidir, yoxsa cümlə üzvünün əlavəsidir. Bax, bunu tapmaq elə ən qarışıq şeydir. Əlavədə bunu bilən adam hər şeyi bilir. İndi gələ başqa bir məsələ. Əlavədə duruq işarəsi olaraq nədən istifadə edirəm bayaqdan? Defis yox, defis duruq işarəsi deyil. Tiredən istifadə edirik. Ən çox istifadə olunan duruq işarəsi tiredir, amma hər zaman yox. Yəni bu əlavələrdə iki dənə duruq işarəsindən istifadə olunur. Ya tire, ya da vergül. Vergül qoymaq səhv deyil. Məsələn, götürüb mən burada hər hansı bir sözün duruş işarəsini silərəm, yerinə vergül qoyaram. Bunu səhv kimi götürə bilmərik. Amma ən çox istifadə olunan duruş işarəsi tredir. Yenə deyirəm, bax, vergüldən istifadə eləmək səhv bir şey deyil. İstifadə edə bilərəm. Amma
əsas ən çox istifadə olunan qarşımıza çıxan duruq işarəsi tred. Vergüldən nə vaxt dəqiq istifadə olunur? Məsələn, elə məqamlar var ki, orada biz tredən istifadə etmirik. Sırf vergüldən istifadə etməliyik, məcbur ona. Bu, o məqamda olur ki, bağlayıcı işlənmiş olur. Məsələn, elə bu cümlələrdən birinə baxaq da, qoy. Məsələn, belə deyək ki, məsələn, belə işlənir. Onu, yəni qardaşımı axşam qarşıladım. Yəni bağlayıcısı işlənəndə, yəni bizə izah elədiyi söz, onsuz da əlavənin funksiyası nədir? Aid olduğu sözü izah etmək, aydınlaşdırmaq. Cümlədə özündən əvvəlki sözü izah etmək, aydınlaşdırmaq. O izah eləyən sözü sözlə, daha doğrusu əlavə ilə aid olduğu sözün arasında, yəni bağlayıcısı işlənəndə, mütləq ondan qabaq vergül qoyuruq. Oldu mu? Sonra heç nə qoymuruq burada. Çünki burada qoşu nöqtədə qoyulmaq məqamı var, amma deyəcək onu, o ümləşdirici sözlərdədir. Əlavələrdə yalnız əvvəlində vergül. İndi biz cümlə üzvlərindən danışdıq, cümlə üzvünün, belə deyim, asılı tərəfinin, yəni feil sifət, feil bağlama məsdər tərkiblərinin, üçüncü növün asılı tərəfinin əlavəsindən danışdıq. Bir də var xitabın əlavəsi. Xitabın əlavəsi. Xitabın əlavəsi, yəni o cümlə üzvünün əlavəsi sayılmır, nə də söz birləşməsinin asılı tərəfinin əlavəsi sayılmır. Xitab bilirik ki, deməli, məna cəhətdən cümlə üzvlərlə bağlı olsa da, qramatik cəhətdən bağlamır. Yəni, sintaktik əlaqə girmir. Məsələn, nə deyirik? Məsələn, məsələn, belə bir əlavə. Azərbaycan, odlar yurdu, səninlə. Burada onsuz da vergülün işlənməsi dəqiq məsələdir. Çünki burada artıq xitabla üzvlənən söz arasında vergül qoyulmalıdır. Bu hissədə isə, deməli, daha çox vergüldən istifadə edir. Xitablarda daha çox vergüldən istifadə olunur. Daha çox. Amma tirə də qoya bilərsiniz. Yəni, o da səhv bir şey deyil. Yəni, yenə də görürsünüz ki, həmin sözü, xitabı izah eləyən söz olur. Belə. Məsələn, ən çox eylə işlənəndə, ey, dostum, bu tipli əlavələr də var idi. Yadınızda da orada vergüllərin qoyulmasından bağlı danışmışdıq nidalarda. Belə, bir də əlavələrdə bəzən əlavənin hər iki tərəfində vergül qoyulma məqamı var. Yəni, əlavə işlənib, əlavənin əvvəlində də vergül qoysan, sonunda da vergül qoysan. Bu, o vaxt olur ki, əlavə nə mübtəda ilə, nə xəbərlə eyni şəxsdə olur. Nə mübtəda ilə, nə xəbərlə eyni şəxs olur. Məsələn, deyirəm ki, mən məsələn fikir verək, mən bu məktəbin şagirdi, yarışın qalibiyəm. Əlavə olan hissə haradır? Əslində cümlə necədir? Mən bu yarışın qalibiyəm, düzdür. Burada əlavə var. Məktəbin şagirdi. Hər iki tərəfindən vergül qoyuruq. Səbəb nədir? Əlavə, bax bu hissə. Bu məktəbin şagirdinə biz nə deyirik? O. Və üçüncü şəxs də. Məktəbin şagirdi üçüncü şəxs. Deməli, əlavə üçüncü şəxsdədir. Əlavə üçüncü şəxsdədir. Mübtədə birinci şəxsdədir. Aid olduğu mübtədə. Yəni, əslində mən sözünü izah edir də. Xəbərin özünə baxır, xəbər, yarışın qalibiyəm, o da birinci şəxsdədir. Yəni, nə xəbərlə eyni şəxsdə deyil, nə mübtədə ilə eyni şəxsdə deyil. Əsl mübtədən, yəni əlavəsi, deməli, əsas mübtədənin də bu əlavədir. Deməli, aid olduğu üzvlən eyni şəxsdə deyil, mübtədə ilə və xəbərin eyni şəxsdə deyil, o zaman hər iki tərəfindən, bax, bu cür vergüldən ayrılır. Yəni, yeganə məqamdır ki, deməli, əlavədən sonra hər hansı bir duruq işarəsi qoymuş olur. Əslində, əlavədən sonra duruq işarəsi yoxdur. Belə. Mən bir tərəf vergül, bir tərəf treyindən olar. Yox, olmaz. Üç tərəf treyindən. İki
tərəfdə ilə məqamları var əslində, amma sizdə yoxdur. Ümumiyyətlə düşünmür. Var, var. Onun, məsələn, bunun yerində əslində burada iki tərəfdə də tire də qoya bilərsən. Amma onu istifadə eləmirlər, demək olar ki, nə də düşünür. Keçək mi digər məsələlər? Əlavədən başqa nə var idi? Həmdis üzvlər nəyə deyilir? Deməli, eyni üzvlə bağlı olan, eyni suala cavab verən, bərabər hüquqlu üzvlərə həmdis üzvlər deyilir. Həmdis üzvlər, o dediyimiz ki, qayda var, o tərifin ki, deyilir, tərifi şərtdir. O tərifə əməl eləyəndə elə həmdis üzvlə öz ortaya çıxır. Nə deyirik? Eyni üzvlə bağlı olmaq. Bağlı olmaq nə deməkdir? Sintaktik əlaqə cəhətdən, bayaq da o var idi, güllərlə, çiçəklər də dolacaq. Otağım mənim idi, eləmi? Orada da görürsünüz, eyni üzvlə bağlı olurdu. Sintaktik əlaqə baxımdan eyni üzvə bağlanırdı. Eyni suala cavab verirdi. Və bərabər o, hüquqlu olmağa artıq orada eyni suala cavab verirsə, olmalı. Məsələn, deyirəm ki, biz, deməli, dağı, çölü, düzü gəzdik. Məsələn, cümlə belədir. Həmdis üzvlər görürük, dağı, çölü, düzü, bunlardır. Və tərifin o dediyimiz o komponentlərinə baxaq. Eyni üzvlə bağlı olan, necə bağlanır? Dağı gəzdik, çölü gəzdik, düzü gəzdik. Yəni, hər biri müstəqil şəkildə xəbərə bağlıdır. Eyni üzvlə bağlıdırlar. Eyni suala cavab verirlərim bəs. Haranı dağı, haranı çölü, haranı düzü? Eyni suala cavab verilir. Bərabər hüquqludurlar mı? Yəni, bununla bunun arasında nə var? Hansı əlaqə var? Tabisizlik əlaqəsi. Götürsək belə, tabisizlik əlaqəsi götürürük. Bununla da bunun arasında götürsək, yenə tabisizlik əlaqəsi götürürük. Bu da onu deyir ki bizə, onlar bərabər hüquqludur. Hüquqlarının bərabər olduğunu haradan bilirik? Sualları eynidir, sintaktik vəzifələri eynidir, aid olduğu, tabi olduğu sözlər eynidir. Deməli, bərabər hüquqludurlar. Həmdis üzvlər bax belə yaranmış olur. Bütün cümlə üzvləri həmdis ola bilər. Burada nəyinə həmdisliyi var? Haranı? Zərflik yoxsa tamamlıq? Tamamlıq. Çölü, dağı, çölü, düzü. Haranı gəzdim dağı? Haranı çölü, haranı düzü. Deməli, tamamlığın həmcinsliyi var. Amma dediyim kimi, bütün cümlə üzvləri həmdis ola bilər. Mübtədə də ola bilər. Məsələn, mən, Əli, Kərəm, Sənan, ova getdik. Cümlə üçün nə cümlə üzvləri? Sonra, məsələn, təyində bir dənə bir məqam var. Təyində həmcinslik və qeyri-həmcinslik anlayışı var. Düzdür, bunu artıq çıxardıblar, amma testlərdə, sintaktik təhlildə filan qarşımıza çıxa bilir. Həm həmcinsi ola bilər, həm qeyri-həmcinsi ola bilər. Məsələn, həmcinsi olanda yenə o sadalama var da həmcinslikdə. Ya bağlayıcı ilə bağlanır, mən burada bağlayıcı işlətməmişəm, amma işlədə bilərəm. Biz dağı, çölü və düzü gəzdik, belə də deyə bilərəm, və ilə işlədə bilərəm. O təyinin həmcisliyində də yenə sadalama olur, amma qeyri həmcisliyində o yoxdur, o görünmür. Məsələn, deyək ki, həmcisliyinə birinci baxaq. Mən həyətdə ağ, qırmızı, sarı əkdim. Mən həyətdə ağ, qırmızı, sarı güllər əkdim. Nə etdim, əkdim? Kim mən? Harada həyətdən? Düzdür mü? Nə əkmişəm? Gülləri. Tamamlıq. Hansı gülləridir? Ağ. Hansı güldür? Qırmızı. Hansı güldür? Sarı. Üç dənə həmdis bərabər hüquqlu təyin var. Bu adlanır. Ağ sözü qırmızı sözünü izah eləmir. Qırmızı sözü sarı sözünü izah eləmir. Yəni, bir-birini izah eləmir. Özlə, bəzən ola bilər, əslində o qeyri-həmcisləri deyirəm. Qeyri-həmcislər bəzən bir-birinə izah eləyir. Bəzən hamısı bir üzvə izah eləyir. Yəni, o da ola bilər. Amma burada ən rahatı nədir? Biz sadalamaya baxırıq, intonasiya baxırıq. Bax, vergülü nəyə qoymuş aralarında? Vergül bizə nə, yəni səbəb nədir orada? Fasilələr var da. Məsələn, ağ, istirahat edirsən arada. İstəsən, gedib bir çay içib təzən gəlib başlaya bilərsən cümlə. Hə, sonra qırmızı, eynən, fasilə var. Deməli, bu tipli olur. Amma indi biz də bir də qeyri-həmcins cümləyə baxaq. Bir dənə elə nümunə onun altına yazım. Deməli,
Baxaq. Bizimdir nə? Bina. Hansı bina? Həmin deyirik. Əslində həmin sözü o sözünü izah edir. Həmin o. Bir növ belədir. Sonra bir də belə həmin bina da deyə bilərik. Əslində bu cür də əlaqələndirə bilərik. Əslində bunun əlaqələnməsi düzgünü belə olmalıdır. Yəni bu cümlədə belədir. Başqa variantda biz deyə bilərik. Eyni iki dənə təyin ola bilər. Eyni cümləyə zəmin ola bilər. Aid ola bilər. Həmcins olmaya bilər. Yəni o da olar. O sözü hündürlə binanın ikisinə də aiddir əslində. Yəni konkret desək o söz əslində binanı işarə edir. Məsələn belə əlaqələndirək. Hündür söz də yenə binaya aid. Amma bir dənə suallarına və ya deyiliş tərzinə baxın. Demirəm həmin o hündür bina bizimdir. Bu cür deyirik. Həmin fasilə veririk. Yox. Çünki burada artıq o həmcinslik yoxdur. Həmin o hündür bina. Sadəcə bir-birini yanında işləmiş, yanaşı işləmiş təyinlərdir. Bunlara adlanır qeyri-həmcins təyinlər. Virgüllə də ayrılmış. Suallar eyni ola bilər. Eyni cümlə üzrünə bəzən bağlana bilərlər, bəzən yox. Daha çox belə məsələn bu şəkildə bir-birinə bağlanır, amma dediyim kimi eyni cümlə üzrünə də bağlana bilər. Demək, məsələn burada görürsünüz, o bina hündür bina. İkisi də binanı izah edib əslində. Amma həmin sözü bir növ həmin o. Onu izah edir, o sözünə aiddir. Belə olanda olur nə? Qeyri həmcins. Əslində burada yenə deyirəm, həmin bina da düşünə bilərsiniz. Amma dediyim kimi, tam düzü bu cür olmalıdır. Belə, bu olur qeyri həmcinslik. Əlavələrdə başqa. Əlavə yox, həmcins sözlərdə nə var idi? Heç nə? Dəqiq. Heç nə yox idi. Yəni, həmcinsləri biz ola bilsin ki, həmcins xəbərləri mürəkkəb cümlə ilə qarışdırmaq məqamları filan var. Onları biz onsu da tabiəsiz mürəkkəb cümlədə keçəcəyik, ona toxunmuram. Keçək orada bir dənə bizim mövzumuz qaldı, həmcins üzvlərdə ümumiləşdirici sözlər. Həmcins üzvlərdə ümumiləşdirici sözlər işlənir bəzən. Bu həmcins üzvlərdə ümumiləşdirici sözlər nəyə deyilir? Deməli, həmcins üzv deyəndə artıq ən azı 2 üzv olmalıdır da, 2. Həmcins də 2 dənədir. Ən azı 2. 3 də ola bilər, 4 də ola bilər, 5 də ola bilər, nəysə. Deməli, həmcins üzvlərin hamısına aid olur, onları ümumiləşdirir, yekunlaşdırır. Bir növ bilirsin, nəyə bənziyir? Məsələn, sən bir şeylər danışarsan, gələrsən, sonra deyirsən, xülasə nə bilim, nə oldu? Yəni, xülasə sənin fikrini nəyinir? Ümumiləşdirir. Modal sözlər də var, ümumiləşdirən, yekunlaşdıran, nəticə. Elə bir şeydir, amma burada artıq bu üzvlənən sözlərin olur. Məsələn, deyirəm ki, məsələn, Tali, Həsən, Kərəm, sonra deyirəm ki, sinifdəkilər. Saymaqdan bezirmişəm kimi, can qutarmaq üçün deyirəm sinifdəkilər sakit edirlər. Sakit edirlər. Saya bilərəm, bəlkə bir 15 nəfər də saya bilərəm ardınca, yəni nə gəldi. Amma bir növ onları da artıq uzun uzadı saymıram. Bəlkə 10 nəfərdir, amma onu yekunlaşdırıram da, təbii ki, sinifdəkilər. Bir ikisini dediyim, ümumiləşdirmiş oluram bu sözlə. Ümumiləşdirici sözlər həmcins üzvlərdən, yəni burada həmcins üzvlər hansılardır? Sakit idilər kim? Tali, Həsən, Kərəm. Həmcins üzvlər bunlardır. Ümumiləşdirici sözlər mütləq həmcins üzv olan cümlədə işlənir. Amma həmcins üzvlərdən əvvəldə işlənə bilər, sonra da işlənə bilər. Bayaq biz əlavədə nə dedik bəs? Ancaq sonra. Ancaq sonra. Əlavə çünki dediyimiz kimi bir şeyin əlavəsi onun üzərinə artırılır. Qabağına durub nəyəsə əlavə eləsi deyil. Belə, indi burada baxaq. Baxın, əlavə budur. Sinifdəkilər. Yəni bu söz, sinifdəkilər deyəndə mən nə başa düşmüş oluram? Həm Talihi başa düşürəm, həm Həsəni başa düşürəm, həm Kərəmi başa düşürəm. Bunların hamısına birlikdə mən nə deyə bilirəm? Sinifdəkilər. Deməli, onları ümumiləşdirmiş sözdür. Ümumiləşdirici üzvdür. Və ümumiləşdirici sözlər, həmcins üzvlər hansı cümlə üzvüdürsə, o olur. Məsələn, burada mübtədaları ümumiləşdirməmişik. Mübtədaları ümumiləşdirib gələndə o ümumiləşdirici söz tamamlıq ola bilməz. Gəlib yenə o da mübtəd olmalıdır. Məsələn, buradakı. Hərəsi də ayrı-ayrı cümlə üzvdür. Sadəcə belə bir şey də deyim də mən sizə. Bu ümumiləşdirici sözlər elə bilin ki, o həmcins üzvlərdən biridir. Elə bilin, 3 dənə həmcins üzv yoxdur. Təsəvvür edin, 4 dənədir.
Sadəcə bunun ayrılmasında trenin ayrılma var. Trenin ayrılır. Və bir də ki, onların hamısına aid olur. Tərifdə dediyimiz kimi. Həmcins üzvlərin hamısına aid olan, onları ümumiləşdirən sözə və yaxud da söz birləşməsinə nə deyilir? Ümumiləşdirici sözlər deyilir. Və bütün cümlə üzvlərinin bu cür ümumiləşdirilməsi ola bilər. Bunun səbəbi nədir? Səbəbi bayaq biz demişdik axı, həmcins üzvlər bütün cümlə üzvlərində olur. Yəni mübtədada, tamamlıqda, təyində, xəbər hamısında həmcins üzvlüyü olur. Deməli hamısında həmcins üzvlüyü olursa, onları ümumiləşdirən sözlər də olacaq. Oldum. Məsələn, başqa nəyin ümumiləşdirməsini deyə bilərik? Bayaq cümlə yazmışdıq. Məsələn, yazmışdıq ki, biz məsələn, nədir? Çölü, düzü, nə yazmışdım sonra? Dağı. Sonra nə ilə ümumiləşdirə bilərik bunu? Hər yeri. Və yaxud da bu hər yeri sözünü indi mən belə deyim də. Mən bayaq nə dedim? Dedim ki, əvvəldə də işlədə bilərik. Həmcins üzvləri sadalamamışdan qabaq da işlədə bilərik. Məsələn, belə. Biz hər yeri. Belə olan da, bax, həmcins üzvlərdən sonra işlənəndə tire. Əvvəl işlənəndə qoşa nöqtə qoyasın. Əgər ümumiləşdirən söz həmcinslərdən sonradırsa tire, əvvəldirsə, bax, indi mən cümləyə baxın. Biz hər yeri, çölü, düzü, dağı gəldik. Məsələn, həmcins üzvlər hansılardır? Çölü, düzü, dağı. Bu şəkildə. Bunlar həmcins üzvlərdir. Onlardan qabaq ümumiləşdirici söz işlənir. Onları ümumiləşdirən söz qabaqca işlənir. Burada da işlənə bilərdi. Yazardı ki, sinifdəkilər. Qoşa nöqtə qoyardı. Çünki əvvəl gələndə nə dedik? Qoşa nöqtə qoyulur. Sonra gələndə tire qoyulur. Bu şəkildə ümumiləşdirici söz deməli həmcins üzvlərdən əvvəl də işlənə bilər. Burada bir məqam da var. Deməli, təkcə konkret əsas, yəni ən çox işlənən duruş işarəsi bundan ibarətdir. Sonda gələndə tire, əvvəldə gələndə nə? Qoşun. Bunu bildik. Ola bilər ki, bax bu hissədə əvvəl işlənib də ümumiləşdirici söz, düzdürmü? Bu hissədə bir dənə bağlayıcı işlənsin. İki dənə bağlayıcı işlənən çox. Yəni məsələn. Yəni məsələn işlənəndə bu qoşun nöqtəni atırıq hər yeri. Yəni, qoşu nöqtəni keçiririk bura. Yəni, məsələn də ola bilər yerində, fərqi yoxdur. Məsələndən də, yənidən də, əvvəl vergül, sonra qoşu nöqtə, sonra sadala geçsin, həmcinsizlər. Burada, bayaq mən o əlavələrdə yəqin ki, yadınızdadır, yəni bağlayıcısından bağlı duruq işarəsində dedim, yənidən əvvəl vergül qoyuruq. Niyə qoşu nöqtəni sonra qoymadıq orada? Çünki sadalamaq prosesi yox idi. Mən deyirdim ki, tutaq ki, mən Akifi, yəni dostumu gözləyirəm. Düzdürmü? Bir nəfəri gözləyirəm. Yəni dostum. Akif onun əlavəsi nədir? Dostum. Və salam. Bundan ibarət. O zaman nə qoyuruq? Yəndən əvvəl vergülünü qoyuruq. Yəni bir sözlə ümumiləşdirsək, yəndən əvvəl hər zaman vergül var. Bu dəqiqdir. Yəndən əvvəl vergül var. Amma sonrakı qoşa nöqtə baxır bizim özündən sonra işlənən sözlərimizə sadalayırsa əgər, o zaman qoşu nöqtəni qoyuruq. Sadalamırsa, yox, bircə nəfərdirsə, onda nədir? Heç nə qoymuruq. Yəni, diqqətdə saxlayın. Bu duruq işarələri vacibdir. Gələn dəfə mən cümlə yazdıranda buna aid. Bir nəfər çıxacaq içinizdən, homo sapiens. Həmin homo sapiens nə edəcək? Götürəcək yəndən əvvəl vergül qoya, belə tire qoya. Olar, sənə hər şey olar. Deməli, yəndən əvvəl tire qoya, sonra da ağına gələn bir durğu işarəsi, sonra da deyə, oy, kaçdım. Ya da ki, yox, nəyəcə, torunun bir sözü var idi. Qatıram. Onda da mən deyəcəm, qatır deyilsən, adamsın. Adam ol. Deməli, belə, nə qoyuruq? Amil. Harada? Yəndən əvvəl. Və sonra nə qoyuruq əlavədə? Əlavədə. Əlavədə mi? Niyə? Qoşa nöqtə deyəmə? Hə, qoşa nöqtə. Gəlin dəfə elə yazarsan. Yəni, elə bir ki, əlavə olanda yəni yazarsan. Əvvəlində vergül, sonrasında qoşa nöqtə. Mən elə dedim axı. Homo sapiens hələ bu gün var da. Yəni, sabahın hələ. Yəndən sonra vaxt qoşa nöqtə qoysan ki, sadalama olsun. Həmcinsiz olsun.
Bir də belə bunu, yəni məsələn eyni şeydir ha. Yəni dedim məsələn də təsəvvür edin bunun yerində məsələn. Yəni sözün yerində məsələn olsa eyni şey eləyəcək. Əvvəl vergül sonra qoşunubdur. Bu ümrəsli sözlərdə belədir. Bir də bu sonra gəlmək məsələsinə baxaq. Bu məqamda bir sözlə söz işlənir. Bax burada. Qoy bu. Bu uşaqları bir-birinə biraz yaxın eləyək. Mirbansır olsun orada. Hə, deməli Talih, Kərəm, Talih, Həsən, Kərəm bir sözlədən əvvəl tire, sonra yazırıq bir sözlə, sonra virgül. Nə yada sağlayın? Bu bir sözlə. Buna nə deyirik? Buna deyirik yekunlaşdırıcı söz. Bu bir termindir. Bunu siz ümləşdirici ilə qatmayın. Ha, normalda ümləşdirici və yekunlaşdırıcı sözü bir-birinin sinonimidir. Normalda. Amma burada buna biz ümləşdirici söz desək səhv çıxacaq testlərdə. Bu bir sözlə nitq səsi kimi nədir? Modal söz. Modal söz. Modal sözü fikrə münasibət bildirir. Amma modal sözlərin duruş işarəsi necə idi? Modal sözlərdə vergül qoyulanda sanki. Hə İsmail. Modal sözlərin duruş işarələri necə idi? Ha? Harasında? Və burada niyə tirə qoyuruq ki? Ümumiləşdirici söz deyə bilərik ona. Mən bayaq nə dedim? Dedim ümumiləşdirici söz desə səhv çıxacaq. Yekunlaşdırıcı, bu bura yazmışam. Bizim ümumiləşdirici sözümüz budur. Bax sinifdəkilər. Ümumiləşdirici. Söz də elə balacadır ki. Həm. Demək, bu cür işlənərsə, bax, bayaqki məqamdır. Sadəcə, məsələn, Sadəliyev, Talih, Həsən, Kərəm, bax sinifdəkilər demişdik, birbaşa tire qoymuşduq. Amma indi arasında bir sözlə sözünü işlədirik. Talih, Həsən, Kərəm bir sözlə sözünü işlətdirsə, o zaman əvvəlində tire, sonrasında vergül. Yaddan çıxarmayın. Ardıcıllığına da fikir verin. Sabah burada vergülü qoyarsınız, burada tire. Sizdən də ardıcılış istəyə duruş işarəsini. Bir dənə səhv gedər. Diqqətsizlik bilirsiniz də nəyə gətirir? Nətə deyil, o diqqətli ol, hörmətli ol. Yaxşı. TikTok cümlələri. Belə. Başqa bir şey qaldı mı ümləşdirici sözlərdə? Yox. Bura qədər başa düşdüyünüz bir şey var? Nə başa düşdün? Yaxşı, nəyəsə.